Yadında da Kenan İdmayacı həvəsliydi. Həm qürurlu, həm yaralı biriyəm, vətənim kimiyəm, bir yanım qan. Hiss edirsən Kenanın yerləci görünür. Həqiqətən elədir, dəyər verdiyin insanların yoxluğunu aşmaq çətindir. Amma onun məqamı halacıqda çox yüksəkdir. Onun görə də ruhu şartıdır, bundan əminəm. Səminli, gülər üstlüyü, aklınızdan çıxır. Hər kəs də eyni səviyyədə rəftar edirdi. Həm tərəfindən də sevilirdi, həm biz, həm də başqaları. Əminəm ki, halacıqda aramızda da ruhu şartıdır. Çox biləcək bizlər oyananda. Qorxuram ki, çox gec olacaq, çox gec olacaq. Bankın da qabağına gəlmişik, rəhmətli Kənan yadına düşdü. Çox yaxşı olan, bir yerdə məşqə gedir deyəmişəm. Mən də müştəri sanmışam. Mən də tanıyırdım Kənan. Abdullah idi Kənan. Qızıl oğlan idi. Hələ rəhmət eləsin. Amin. Nə oldu? Hərdən aramızda olduğunu hiss edirəm. İndi olduq çünki. Ermənistan Silahlı Qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunlarımızın bütün cəbhə boyu əks hücum əməliyyatına başlaması barədə qərar verilir. Yaşamaq özünə çox biləcək bizlər oyananda. Qorxuram ki, çox gec olacaq, çox gec olacaq. Yenə bir uşaq oyanıb, gözü yaşlı axtaracaq atasını. Bir ana oyanıb, qoxlayacaq yaşamak özüne çok bilecek bizler oyalanla. Korkuram ki çok gece olacak, çok gece olacak.